İyulun 13-sində günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sərhədində atəşkəs rejimini kobud şəkildə pozaraq artilleriya qurğularından istifadə etməklə mövqelərimizi atəşə tutublar. Mənfur erməni silahlı qüvvələrinin növbəti təxribatının qarşısını alarkən 4 nəfər hərbi qulluqçumuz şəhid olub. Onlardan biri Axtapa rayonunun Göycəli kənd sakini, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Sadıqov Vüqar Lətifoğludur. Vüqar Lətifoğlu Sadıqov 1987-ci ildə dünyaya gəlib. O, orta məktəbi bitirdikdən sonra əskər kimi Azərbaycan ordusunda xidmət edib. 2014-cü ildən etibarən Azərbaycan Silahlı Qüvvələrində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi fəaliyyətə başlayıb. Şəhidin yadigar 3 az yaşlı övladı, 2 qızı, 1 oğlu qalıb. İyulun 13-də şəhid çavuşumuzun izdihamlı dəfin mərasimi keçirilib. Müdafiə Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, Rayon İcra Hakimiyyətinin, Hüquq Mühafizə Orqanlarının əməkdaşları, kənd sakinləri, rayon ictimaiyyətinin nümayəndələri, Milli Məclisin deputatları mərasimdə iştirak ediblər. Mərasimdə çıxış edənlər qüdrətli Azərbaycan ordusunun düşmənə hər an tutarlı cavab verməyə hazır olduğunu, şəhidlərimizin qanının yerdə qalmayacağını, Prezident, Ali Başkomandan İlham Əliyevin əmrini gözlədiklərini bildiriblər. Şəhidin atası Lətif Sadıxov, oğul itkisinin ağır olmasına baxmayaraq, onun şəhidliyindən qürur duyduğunu bildirib. Mən fəxr edirəm ki, oğlum bugün şəhid oldu, vətən yolunda, vətən uğrunda. O, bu adı layiq olan idi. Şəhidin sinif yoldaşı Baris Rəhimov Vüqarın mərdliyindən danışıb və qeyd edib ki, Vüqarın ən böyük arzusu işğal altında olan torpaqlarımızın mənfur qonşularımızdan azad edilməsidir. Şəhidimiz Sadıqov Vüqarın sinif yoldaşıyıq, uşaqlıq dostumuzdur, bir sinifdə oxumuşuq. Uşaqlıqdan bu insan həvəsi var idi orduya, orduda döyüşməyə, hərbiyə çox həvəsi var idi. Çox vətənpərvar oğlan idi, orta məktəbdə normal oxuyubdu. Hərbi sıralarına da, yəni öz istəyinlə gedibdi, könüllü gedibdi. Baxırsan ki, bu hər zaman biz oturanda danışırdı ki, yəni bu adamda ruh var idi, döyüşmək ruhu var idi. Elə deyirdi ki, bir fürsət gözləyirik ki, bir əmr verilsin torpaqlarımızı erməni işğalı altından xilas eləyək. Şəhid Çavuş Göycəli kənd qəbirstanlığında torpağa tapşırılıb. Azərbaycanın üç rəngli bayrağı şəhidin oğluna təqdim edilib.